Bu günlərdə Ukraynada baş verən hadisələr siyasi hadisələrdəmi? Bəlkə sualın düzgün qoyulmadığını güman edirsiniz. Əlbəttə, sual elə bu şəkildə qoyulmalıdır. Biz iki cəmiyyət arasında Azərbaycan və Ukrayna arasında olan fərqləri bilməliyik axı. Niyə onlarda elədir, bizdə isə belə? O əcdahadan bizdə niyə yoxdur axı? Və söhbət hansı əcdahadan gedir? Ukrayna prezidenti Yanukovic korrupsiya ilə məşğuldurmu? Əlbəttə məşğuldur. Prezident olduğu 4 il ərzində adam ölkəsinin ən varlı iş adamına çevrilib. Hətta bir lətifə də var oralarda. Bir gün Yanukovic oğlu ilə təyyarədə uçur. Aşağıda Ukrayna boynələrin baş verdiyinə baxırlar. Bir-birini əvəz edən fabrikləri, zavodları, malikanələri görən Yanukovic bu obyektlər haqqında bircə-bircə oğlundan soruşur. O da, ata, bu sənin filan vaxt aldığın fabrikdir. Bu, mənim filan vaxt özəlləşdirdiyim zavoddur. Bu, filan vaxt tikdirdiyimiz villadır və s. deyir. Bir müddət sonra Yanukovic hesabı itirir və oğluna baxıb heyrətlə deyir, oğlum, deyəsən, bu ölkədə bizim ikimizdən başqa işləyən yoxdur axı. Bəli, onlar da eynən bizim hakimiyyət ailəsi kimi əllərinə keçəni, gözlərini görünəni qamarlayıblar, özəlləşdiriblər. Ukraynanı vətən olmaqdan çıxarıb obyektə çeviriblər. Günlərin bir günü isə öz obyektlərini də götürüb Rusiyaya getmək fikrinə düşüblər. Amma bu anda onların qabağını Ukrayna xalqı kəsib. İndi orada baş verənlər tərtəmiz siyasi hadisələrdir. Ukraynanın gələcəyi ilə bağlı olan bir siyasət. Ukrayna bundan sonra Avropa ilə bağlı olmalıdırmı, ya Rusiya ilə? Yanukovic onun özünün, ailəsinin biznesinə, uzun müddətli hakimiyyətinə zəmanət verən Rusiyanı, Ukrayna xalqı isə insanların haqq və hüquqlarına, azadlıqlarına zəmanət verən Avropanı seçir. Bu günlərdə Ukraynada seçki kampaniyası gedir. İndi oralarda baş verənlər qiymətlərin qalxması, maaş azlığı, ərzaq qıtlığı, korrupsiya, əskər ölümləri kimi sosial və fiziki haqların qorunması ilə bağlı deyil. Sırf siyasi hadisədir və Ukrayna ziyalıları bu siyasi haqlar uğrunda mübarizənin önündə gedirlər. Onlar biz siyasətə qarışmırıq söyləmirlər. İstənilən cəmiyyətin həyatında elə anlar olur ki, siyasət ölüm və ya olum məsələsinə çevrilir. Və bu halda millətin örnək sayılan adamları meydanlara axışır, bu siyasətin axarını, istiqamətini müəyyən edir. Sonra yenidən gedirlər elm axtarışlarını, yaradıcılıqlarını, mahnılarını arxasınıza. İnformasiyalara baxın. Kiyev Politexnik İnstitutunun rektoru Mikhail Zgrovski tələbə kolonunun önündə meydana gedir və müsahibə verir. Bəli, mən tələbələrimin arasında olmalıyam. Unutmayın ki, bu Ukrayna haqlarının haqları və konstitusiya uğrunda din siyasi mübarizədir. Mən tələbələrimlə bir yerdə olmalı, onları təxribatlardan qorumalıyam. Onlar düz edirlər və bu mübarizədə həllici rol gənclərə məxsus olmalıdır. Mənim tələbələrim sosial qısır ola bilməzlər. Azərbaycan rektorları ilə müqayisə edin, həm də cənab Zgrovski tək deyil, Kiyevdəki az qala bütün ali məktəblərin rektorları Ukrayna xalqının haqqı və ləyaqəti uğrunda mübarizədə öz tələbələri ilə birlikdədirlər və onları sosial qısırlıqdan çəkinməyə, etiraz aksiyasına qoşulmağa dəvət edirlər. Azərbaycanın ali məktəb rektorları isə yalnız bir məsələ haqqında düşünməkdədirlər. İmtihan proseslərini daha necə dolaşığa salmaq olar ki, tələbələrdən əlavə rüşvət qoparmaq imkanı yaransın. Bu, sosial qısırlıq da deyil, sosial simasızlıqdır. Bir cəmiyyətə və bir millətə sima qazandıran onun ziyalılarıdır əlbəttə. Bu günlərdə Ukrayna yazıçıları və şairləri millətin meydanlara axışını tərənnüm edirlər. Milli iradənin azadlığını ən böyük dəyər kimi qiymətləndirirlər. Ukraynanın tanınmış yazısı Oksana Zabushko bildirir, bizim sabiq prezidentlərdən biri demişdi ki, Ukrayna Rusiya deyil, mən də bir əlavə edirəm, Ukrayna Belarus da deyil. Biz azadlıqlara dəyər verməyə və azadlığın həm vətəndaşlarımızın, həm də millətimizin xarakterinin əsas göstəricisi olduğunu sübut etməyə borcluyuq. Ukraynada sənət adamları belə bu azadlıqların daşıyıcılarıdır. Təsəvvür edirsinizmi? Hətta şov biznes belə bu həllici günlərdə siyasətdən kənarda deyil və özünü bu siyasi proseslərdən kənarda təsəvvür etmir, etmək istəmir.
Nəinki paytaxt Kiyevdə, hətta ölkənin başqa şəhər və rayonlarında da populyar müğənnilər, sənət adamları Yanukovicin öz başınalığına etiraz edənlərin yanındadırlar, onlar üçün oxuyurlar. İnformasiyaya baxın. Xarkovda Şevçenkonun abidəsi önündə Euromaydana dəstək əlaməti olaraq rock konsert təşkil edildi. Konsertdə Xarkovun Sabakiv Kosmosi, Poltavanın Transforma, Sum şəhərinin Dekadans, Dnepropetrovskinin Vertel, Donetskinin Stone Band qrupları və başqaları çıxış ediblər. Və mətbuat, Ukrayna mətbuatı, bu ölkənin mediası əsl fədakarlıq nümunələri yaratmaqdadır. Hətta hələ Maydanın ilk tərəddüdlü günlərində mətbuat konferansı keçirən Viktor Yanukoviçə məhz bu cür suallar ünvanlayan Ukrayna mediası. Cənab Prezident, sizin və oğlunuzun hansı müthiş biznes qabiliyyətləriniz var ki, ən qısa zamanda bu qədər sərbəst sahibi ola, təyyarələr, planlar ala biləcək qədər çoxlu pul əldə edə bilibsiniz? Və elə hesab etməyin ki, indiki günlərdə meydan eyfariyasına güvənilərək verilən suallardır. Ukrayna mediası bütün imkanlarda və fürsətlərdə Yanukoviçə bu tip sualları ünvanlamaq üçün həm yetərli cəsarətə, həm də peşəkarlıq göstəricilərinə sahib olub. Məsələn, bu ilin mart ayında hələ heç ortalıqda inqilab falan proqnozlaşdıran olmadığı zamanda da Yanukoviçə bu cür suallar ünvanlanırdı. Buraya maskalarla gəldik. Ona görə yox ki, bu bizim üçün əyləncəlidir. Biz siyasi sual vermirik. Bu suallar bizim peşəkar fəaliyyətimizlə bağlıdır. Məsələ burasındadır ki, bizi döyürlər, amma heç kimə qarşı cinayət işi qaldırılmır. Bizə işləməyə imkan vermirlər. Siz sonuncu dəfə bizimlə 15 ay əvvəl görüşmüsünüz və bu çox uzun müddətdir. Ona görə də bizim bir neçə sualla sizə müraciət etməyimiz sizə qəribə görünməsin. Hərçənd siz bu suallara onsuz da cavab vermirsiniz. Sizin oğlunuz haqqında sual vermək istəyirəm. O necə milyarder oldu? Ona kim yardım etdi? Bəlkə dostları, məsələn, başnazirin müavini Arbuzov ya bəlkə Zaxarçenko? Azərbaycanda siyasət bu qədər aktual və zəruri deyilmi? Bizim ölkəmizdə siyasi sistem faktiki olaraq dəyişdirilib, Respublika Üsul İdarəsi monarxiya ilə əvəz edilib. Neftlə zəngin olan ölkəmizin bütün yeraltı sərvətləri ilə nə baş verdiyini hətta yerin altındakılar da bilmirlər və ya bu məsələ ilə maraqlananlar oraya yerin altına yollanmaqdan qorxurlar. Neftdən kənarda olan bütün təsərrüfat sahələri İlham Əliyevin biznes arxipelaqından ibarətdir. Taxılçılıq, pambıqçılıq, bostançılıq, broiler, şəkər, duz, çay, dərman, banan, pampers, təyyarələr, taksilər, avtobuslar, hər şey və hər şey. Azərbaycan humanitar fəlakət zonasına çevrilib. Ölkənin siyasi fəallıq göstərən vətəndaşlarını gah Amerika ilə, gah Avropa ilə, gah Rusiya ilə şantaj edirlər. Amma idarə etmənin başında dayananların hamısının bu şantaj məkanları ilə ən yüksək səviyyədə biznes əlaqələri var. Bizim ziyalılar hamı. Siyasətə qarışmırıq deyən həmin ziyalılar, siyasət deyəndə nəyi nəzərdə tuturlar? Ölkə əhalisinin az qala yarısı ya iqtisadi, ya da siyasi səbəblər üzündən mühacirətə gedib, qaçıb, dağılıb. Bizim yazıçıların, şairlərin övladlarını vəzifələrə təyin etməklə, özlərinə dükan bazar açmaq imkanı verməklə necə sustura bilirlər? Və sustuqları andan ziyalı deyirlər deməkdir. Və bunlara irad tutanda hələ bir qeyizlənirlər də. Bizim rektorlar haqqında danışaqmı? Axı onlar kastirlərdir. Məhz bu rektorların fəsadları uzbatından Azərbaycan tələbələri imtihan kəsir davası aparmaq səviyyəsinə qədər indirilib. Şov biznesdən danışmağa dəyməz. Azərbaycanın siması elan edilən sənət adamları belə ruhunu qəpik quruş davasına satmış şeytanlara çevriliblər. Siyasətə qarışmırlar. Amma özlərinə bəraət qazandırmağa gələndə ağızlarına çullu dovşan sığmır. Ölkəmiz müharibə vəziyyətindədir. Ətrafımız düşmən ölkələrlə əhatələnib. Odur Ermənistan, İran, Rusiya, Amerika və Avropa bizi kölə vəziyyətinə gətirmək istəyir. Kölə daha necə olur ki, son 10 ildə Azərbaycan xalqının 50 milyard dollardan artıq sərvəti xəlvəti yollarla aradan çıxarılaraq başqa ölkələrə sərmayə kimi yatırılıb. Bu, millət sayılan Azərbaycan əhalisinin haqqıdır axı.
Lap bu günlərdə bəyan etdilər ki, SOKAR deyilən bu müthiş neft allahı Azərbaycanlıların pensiya təqaüd pullarını hansı qanunsuz və pirat yollarla talan edir? Azərbaycanı kim köləyə çevirmək istəyir? Yaxud kimlər Azərbaycanlıları artıq köləyə çevirib qutarıblar? Azərbaycan ziyalısı indi o adamlar deyirlər ki, onlar şair və yazıcı işləyirlər. O adamlardır ki, onlar millətin haqqının, yaşamaq haqqının, azadlıq haqqının, can və mal varlığı haqqının, insan kimi var olmaq haqqının özünə qaytarılması üçün uzun illərdir ki, bu diktaturaya boyun əymir, onun qarşısında geri çəkilmir. Bir də o adamlardır ki, onlar günün birində oyanmış vicdanlarını götürüb meydana atılacaqlar və bəsdir, bu milləti heyvan yerinə qoydunuz deyə hayqıracaqlar. Hələlik o meydan boşdur. Millətin əzilməsini, sındırılmasını, ölkədən didərgin salınmasını siyasət sayan və haqq və ədalət uğrunda savaşın fərarisi sertifikatı almaq üçün ziyalı haqqını girov qoyanlar. Ukraynanı görürsünüzmü? Orada bir siyasət var. Rusiyadan qorxursunuzmu? İrandan qorxursunuzmu? Ermənistandan qorxursunuzmu? Yalan danışmayın, siz İlham Əliyevdən qorxursunuz. Rusiya yazıçıları Ukraynada meydanda öz seçim haqqı uğrunda direniş göstərənlərə müraciət imzalayıblar. Sizin öz seçim haqqınız uğrunda mübarizəniz ağırdır, amma biz inanırıq ki, siz qələbə qazanacaqsınız. Biz inanırıq ki, sizin mübarizəniz bizim üçün örnək olacaq və biz də öz haqlarımız və azadlıqlarımız uğrunda mübarizə apara biləcəyik. Biz sizinliyik. Azərbaycan yazıçıları Ukrayna xalqına belə bir müraciət ünvanlaya bilərmi? Bunu öz cəsarətinə sığışdırmağı təsəvvür edən nə qədər ziyalımız var? Ukraynada meydana yığışan milyonlar Klitçkonun və ya Yatsenyukun çağırışı ilə gəlməyiblər. Ukraynalılar oraya Ukrayna ziyalılarının çağırışı ilə gəliblər. Ukraynanın sosial qısırlığı özünə rəva görməyən ziyalılarının.